Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Bugün sizə Xırdalanda 10 nömrəli məktəbin yanında 3 otaqdan ibarət əla təmir olunmuş mənzil seçib təqdim edəcəm. Deməli, mənzilimizin giriş qapısıdır. Gördüyünüz kimi çox gözəl dizaynla təmir olunub. Girişdə sağ tərəfdə sanitar qovşağıdır. Belə bir geniş sanitar qovşağı var. 17 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Girişdə sol tərəfdə uşaq yataq otağıdır. Belə bir uşaq yataq otağı var. Üç otaqdan ibarətdir. Ümumi sahəsi 63 kvadratdır. Qarşıda evimizin ikinci yataq otağıdır. Çox gözəl təmir olunub. Genişliyi də olduqca gözəldir. Mən sizə hal-hazırda qonaq otağını çəkib təqdim edirəm. Qonaq otağı da çox gözəl dizaynla təmir olunub. Gördüyünüz kimi. Binamızın qarşısından şəhərə doğru avtobus və taksilər hərəkət edir. Binamızda qaz, su, işıq, bütün kommunallar mövcuddur. Kupçalıdır. Yəni kupçası var. İki sürətli lifti var, tam təmiridir. Və mən sizə mətbəxi çəkib təqdim edəcəm. Evimizin belə bir mətbəxi var. Bir daha xatırladıram, Xırdalanda 10 nömrəli məktəbin yanında məktəblə evin arası 50-60 metr məsafədədir. Xırda Abşeron rayonu xəstəxanasına yaxındır. Binamızın qarşısından şəhərə doğru bütün avtobuslar hərəkət edir. Kupçalıdır, bütün kommunallar mövcuddur. Balkonuna çıxışdır, mətbəxdən balkona çıxışdır. Dəyərli izləyicilər, bir daha xatırladıram, Xırdalanda 10 nömrəli məktəbin yanında Abşeron rayon xəstəxanasının yaxınlığında gördüyünüz kimi bu yoldan şəhərə doğru avtobus və taksilə hərəkət edir. 3 otaqdan ibarət əla təmirli mənzilimiz satışa çıxıb. Mənzilimizin satış qiyməti 83.000 manatdır. Real alıcı olarsa qiymətdə indirim olacaq. Dəyərli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsinizsə bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zamanı çəkib satışa nail olarıq. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videoları bəyənməyi unutmayın.